Quranın bir zahiri var, bir də batini var. Peyğəmbər buyurur. Vəli bətnihi bətnun ila səbəinə bətnən. Hə, bətninin də, batininin də 70 batini mənası var. Qulaq astın. Quranın bir zahiri var, bir batini, batinin öz batini var. Hər bir batini mənanın özünün 70 batini mənası var. Gör, nədir bu Quran? Cabir nəql edir İmam Muhammed Baqir əleyhissalatu vəssalamdan buyurur ki, mən imamdan bir ayənin təfsiri barədə soruşdum. O cənab da cavab verdi. Cavab verirdi. Elə ki, ikinci dəfə eyni ayənin təfsirini imamdan soruşdum, o ayrı bir cavab verdi. Gəldim bir dəfə sual verdim bir ayənin təfsirində, bir başqa cavab verdi. Başqa gün, ya sabahsı gün gəldim, yenə həmən ayəni soruşdum, yenə başqa bir dənə məna verdi, təfsir verdi. Dedim, sizə fəda olum, ayrı gün bu ayənin təfsiri barədə başqa bir cavab verdiniz, bu gün isə başqa bir cavab verdiniz. İmam buyurdu, Cabir, Quranın hər bir ayəsinin batini mənası var. Və hər bir batini mənanın başqa bir batini mənası var. Həmçinin onun zahiri və hər bir zahirinin mənanın da başqa bir zahiri mənası var. Ey Cabir, heç bir elm Quranın təfsir elmi qədər ağıllardan uzaq deyil. Ağıllardan uzaq deyil. Yəni o qədər çətindir və qəlizdir. Ki bu elm qədər çətin bir elm yoxdur təfsir elmi kimi. Çünki ola bilər, bir ayənin əvvəli bir şey barədə, ortası başqa şey, axiri isə digər şey barədə olsun. Baxmayaraq ki, eyni ayədir. Yəni, Quranın batini bu qədər dəhşət zəngindir. Ha? Həmçinin də mümkündür ayrı-ayrı bölünmüş o hissələr, ayrı-ayrı və daha çox mənalara bölünmüş olsun. Ki, Quran bu qədər dərya və dibi olmayan mətləblər və elmlərlə doludur. Quran bütün elmləri, həqiqətləri və sirləri özündə cəm eləyən, dibi görünməyən bir dəryadır. O qədər dibi görsənməz, o qədər məlumatlar var bunun içərisində. Quran özü barədə buyurur, İnnəhu ləqur'anun kərim, o Qur'an-ı kərimdir, fi kitabin məknun, gizli kitabın içindədir, fi zərfiyyət içində, gizli kitabın içindədir. Bir kitab var, gizli kitab, bu Qur'an əlimizdə olan, bax, onun içindən çıxmadır. Yəni, onun kitab halına düşmüş formasıdır.